Baş nazir Əli Əsədov ölkəmizdə səfərdə olan Gürcüstanın baş naziri Irakli Qalibashvili-nin rəhbərlik etdiyi nümayəndə heyətini qəbul edib. Azərbaycanın Gürcüstanla həmişə dostluq münasibətində olduğunu bildirən Əli Əsədov, tərəflər arasında əməkdaşlığın bundan sonra daha da inkişaf edəcəyinə əminliyini vurğulayıb. İraqli Qalibaşviliyə baş nazir vəzifəsinə təyin olunması münasibəti ilə təbrik edən Əli Əsadov, Cənubi Qafqaz boru kəmərinin təməlqoyma mərasimində onun da iştirakını xatırladıb, səmimi qəbul üçün həmkarına təşəkkürünü bildirən Gürcüstanın baş naziri İraqli Qalibaşvili Bakiyə səfərin onun üçün böyük şərəf olduğunu deyib. Prezident İlham Əliyevlə görüşdüyünü vurğulayan İraqli Qalibaşvili müxtəlif layihələrin müzakirə edildiyini diqqətə çatdırıb.